6-cı yerdə Bakının köhnə məhəllələrinin və məscidlərinin qənimi İbrahim Mehdiyevdir. Sovetskinin sökülməsi ilə gündəmə gələn İbrahim Mehdiyevin bu söküntüdə Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidməti rəisi Cavanşir Yusifovla əlbir olaraq milyonları mənimsədiyi mediada dərc olunmuşdur. Cavanşir Yusifov Gəncə Dövlət Universitetinin rektoru Yusif Yusifovun qardaşıdır. Sakinlərə qarşı xüsusi qəddarlığı ilə seçilən Cavanşir Yusifovun söküntü ərazisinə gəlişi isə xüsusi bir ritual idi. Bunu öz gözlərimlə görməsəydim, inanmazdım. Xidməti avtomobilində əraziyə gələn Cavanşir Yusifovdan öncə rayonun xüsusi polis dəstəsi gəlib qaralıda dayanırdı. Cavanşir Yusifov gəlir, avtomobilindən düşür, sürücü ona başqa ayaqqabı gətirir, ayağındakı bahalı ayaqqabını soyunur və bu geydiyi bir az köhnəlmiş, amma yenə də bahalı ayaqqabısı ilə əraziyə daxil olur. Doğrudan da gülməli mənzərədir. Siz onu baş nazir postunda təsəvvür edin. Yəqin ki, gəldiyi yollara güllə çəkləri də səptirər. Ərgələs qaydaq İbrahim Mehdiyevə. Onun təkcə Bakıda ondan artıq milyonlu obyektləri, İsveçrədə isə böyük əmlaka sahib olması barədə məlumatlar mətbuatda dərc edilmişdi. İbrahim Mehdiyevin kasıbyana obyektlərinin siyasını sizə təqdim edirəm. Eks icra başçısı 2000-ci ildən 2006-cı ilə dək Bakı şəhər Xətai rayon icra hakimiyyətinin başçısı vəzifəsində çalışarkən köhnə maşın bazarının arxasında böyük torpaq sahəsini ələ keçirib. Onun sözü gedən rayonda mülkləri bununla bitmir. Belə ki, Bakı şəhəri Sarayeva küçəsi 1. Əhmətli metrosunun yanı Saliton mağazalar şəbəkəsinin yerləşdiyi bina. Baku Elektronics MMC-nin Əhmədli filialının binası da ona məxsusdur. Əhmədlidə bir neçə yerdə məşhur hamamları da var. Həmçinin o, Xətai rayonunda bir neçə yaşayış binasında mənzillərin və bahalı villaların sahibidir. İbrahim Mehdiyev 2006-cı ildə Bakı şəhər Yasamal rayon icra hakimiyyətinin başçısı təyin edildikdən sonra Yasamalda da bir sıra 20 milyonluq obyektlərin sahibinə çevrildi. Belə ki, İbrahim Mehdiyev Yasamalda və Əhmədlidə bir neçə uşaq bağçası, diş klinikası, villalar, boş torpaq sahələri əldə etdi. Eklint restoranlar şəbəkəsi, Volvo şirkətinin binası da ona məxsusdur. Eks icra başçının mülkləri bununla bitmir. İbrahim Mehdiyevin Nərmanov rayonunda metronun yaxınlığında iri kompüter mağazası da var. Oğlu Həsən Mehdiyev İsveçrədə yaşayır. O, atasının pullarını bu ölkənin banklarında qoruyur və orada böyük biznes şəbəkəsinə malikdir. Bununla belə Bakıda məşhur Unipark şirkətinin də ortaq şərikə Həsən Mehdiyevdir. Yasamalda İbrahim Mehdiyevin işlərini aparan, özünü az qala icra başçısı yerində sayan əlaltısı Səməd İslamov idi. Söküntü tikinti işlərində bütün şapkalar məhz onun tərəfindən idarə olunurdu. Sovetskinin elə sökülməli yer olduğunu deyənlər, indi başa düşdünüz ki, bu tamaşa əhalinin yaşayış şəraitini düzəltmək üçün yox, Cavanşir Yusifovun, İbrahim Mehdiyevin və Səməd İslamov kimilərinin məhz sizin pullarınız hesabına ciblərini doldurmaq üçün bir imkan idi. Bu ilin iyul ayında körpənin döyülməsi ilə gündəmə gələn Nərgiz uşaq bağçasının da İbrahim Mehdiyevə aid olduğu bildirilir. Media nümayəndələrinə qarşı hörmətsizliyi ilə fərqlənən İbrahim Mehdiyev 2017-ci ildə Hacı Cavad məscidini güya öz başına söktüyü üçün vəzifəsindən azad edildi. Söksən rəsəm olsa bununla bağlı bilən bir-iki kanal sıfama verirlər. Milyon verirlər. Elə nə demək ki, siz səlahiyyəti dövlət maliyyəsiniz, üzrünüzdə verməlisiniz müsaadəniz. Üzüncü çevirik etməklə deyil, mənim BMT bir şey olursa cavab da verməlisiniz, o ne deməkdir ki? Elə mənə dedim nə? Hara edirsən jurnalistin kamerasını, görərsən indi bunun əvəzini.